Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Bu gün də çempionla bir gün verilişi yenidən efirdədir. Bugünkü verilişimizin qonağı Bəbir ləqəbli, 6 qat dünya çempionu, 3 qat Avropa çempionu və əməkdar idman ustası olan Araz Musayevdir. Cümə günü 22:30-da efirdədir çempionla bir gün fərqi yoxdur. Məkanın yerin bənzəri yoxdur bu verilişin. Cümə günü 22:30-da efirdədir çempionla bir gün fərqi yoxdur. Məkanın yerin bənzəri yoxdur bu verilişin. Liderdə çempionla bir gün new verliş marağı var hər günün. Aç dəvəni lideri izlə maraqlı verliş yalnız bizdə. Bu gün bildiyiniz kimi dövlətimiz, cənab prezidentimiz idmançılara böyük qayğı göstərir, böyük diqqət yetirir. Ümumiyyətlə, bunun bilavasitə nəticəsidir ki, bugünkü idmançılarımız yüksək nəticələr əldə edirlər, böyük uğurlar qazanırlar, böyük arenalarda bizim bayrağımızı ucaldırlar. Belə bir gözəl idmançılardan biri də bizim Binəqədirənin idmançısıdır, Araz Musayev. Araz barədə çox danışmaq olar, çünki Araz ümumiyyətlə həm gözəl insan, həm gözəl idmançıdır. Arazın nailiyyətləri böyüdür. Araz ümumiyyətlə rayonun ictimai həyatında fəal iştirak edən bir insandır. Bu zarafat deyil, Araz kickboxing üzrə 6 qat dünya çempionudur. 3 qat Avropa çempionudur. Araz əməkdar idman ustasıdır. Ümumiyyətlə, o bir neçə dəfə, bir neçə il Araz ilin idmançısı adına layiq görülüb. Siz təsəvvür edin ki, hər dəfə dünya yarışlarında, beynəlxalq yarışlarda Azərbaycanın bayrağı göylərə qalxanda, Azərbaycanın bayrağı yüksəklərə qalxanda hər bir Azərbaycan vətəndaşı, hər bir Azərbaycanlı qəlbində bir qürur hissi keçirir. Azərbaycanın, hər bir Azərbaycanı sevən insanın gözləri yaşarır. Və bizim Araz o oğullardan da, o gənclərdəndir ki, ən azı 9 dəfə dediyim kimi Azərbaycanın bayrağını göylərə qaldırır və biz fəxr eləmişik ki, bizim Azərbaycanın bayrağı bayraqlar içindədir, dünya bayraqları içindədir, nüfuzlu dövlətlərin, nüfuzlu ölkələrinin ən böyük idmançılarının sırasında bizim idmançıların adı çəkilir. Ona görə mən fəxr edirəm Araz kimi gənclərimizlə, Arazın özü ilə fəxr edirəm. Arazın və Araz kimi onlarca Azərbaycan gəncinin, qeyrətli Azərbaycanlı oğullarının bu fədakarlığı heç də laqeyd buna qalınmıyor. Bizim möhtərəm prezidentimiz, mən bildiyim kimi Araz özü şəxsən bunu mənə deyib, böyük minnətdarlıq hissinə bunu qeyd edib. Ona ev verib, Araz ən hörmətli orqanların birində işləyir və mən deyərdim ki, bu bizim möhtərəm prezidentimizin gəncliyə, idmana verdiyi ən yüksək qiymətdir, ən yüksək diqqətdir və bu da inanıram ki, Azərbaycanda idmanın bundan sonraki inkişafına biraz da kömək eləyəcək, biraz da idmanımızı irəli aparacaq. Cümə günü 22:30-da efirdədir çempionla bir gün fərqi yoxdur. Məkanın yerin bənzəri yoxdur bu verilişin. Cümə günü 22:30-da efirdədir çempionla bir gün fərqi yoxdur. Məkanın yerin bənzəri yoxdur bu verilişin. Liderdə çempionla bir gün new verliş marağı var hər günün. Aç dəvəni lideri izlə maraqlı verliş yalnız bizdə. Liderdə çempionla bir gün new verliş marağı var hər günün. Ver mənə fonu, tonu, əlinə götür mikrofonu. Fərqi yoxdur, məkanın yerin bənzəri yoxdur bu verilişin. Aç sevinə, lideri izlə, olsan bizimlə birgə. Qazi rəpdə yeni bir zonada, bu veriliş başqa bir formada. Hər bir gündə yeni kultura. Lideri izlə, olsan bizimlə birgə. Hə, Araz, necə yorulmusan? Səhərdən sən məşqlərimi izləyirəm. Çox mükəmməl, yüksək səviyyədə məşqlərin gedir. Və istəyirəm bizim verilişin baş sponsoru olan Yelsevski limanatlarını.
İstəyirəm bir sən içəsən. Suzluğum, yəni sudamısan da. Hər idmansız, idmandan sonra ən birinci bədənin tələb etdiyi. Yəni təsadüf deyək ki, sən bu Yelçevski limonatlardan içəsən, biləmiş hər zaman sən içəsən. Və istəyirəm buyurub, suzluğu yatırmaq üçün istəyirəm buyurub bir... Cümə günü 22:30-da efirdədir çempiyonla bir gün fərqi yoxdur məkanın yerini bənzəri yoxdur bu verilişin lider tədə çempiyonla bir gün Yelisevskaya həyatda Yelisevskaya işdə Yelisevskaya hərəkətdə Yelisevskaya, təbiətdən gələn güc mənbəyi. Mən Araz Musayev haqqında çox danışa bilərəm. Yəni, əsas bunun nəticələrinin ən böyük belə deyək, plusu odur ki, bu döyüşlərdə rus dilində Derski döyüşçülərdəndir, Nahalni döyüşçülərdəndir. Yəni, hər idmançıda da o olmur. Araz Musayev məhz bu vuruşan döyüşçülərdən, döyüşən döyüşçülərdən. Məsələ ona görə də onun beləncə yüksək nəticələri olub. O, olun moment olub ki, məsəl üçün, döyüş vaxtı zərbəyə məruz qalam, ancaq idmançı var ki, zərbədən sonra çəkinməyə başlayır, döyüşdən qaçmağa başlayır. Hətta idmançılar var ki, əlcəyini də yerlə çıxarmağa. Araz Musayev məsələ o döyüşçülərdən zərbədən sonra yenə döyüşə girir. Məsələ onun qələbələrinin əsas səsi elə həmçin olub, yəni döyüşə-döyüşə, vuruşa-vuruşa alıb nəticələrini, medallarını, qızıl medallarını. Bir idmançı kimi də məsuliyyətli idmançıdır. Məşq əməksəvər idmançılarımızdan biridir. Araz, xoş gördük. Sağ olun, xoş gəlmişsiniz, xoş gəlibsiniz. Gəlibsiniz, bizi yad edirsiniz. Bizim uğurlarımızı, qələbələrimizi, verdiyimiz Azərbaycanın öv qabağında verdiyimiz bütün uğurları qeyd edib bizim xalqımıza lazım olan formada çatdırırsınız. Əlbəttə, mən sizin gəlişinizi yüksək qiymətləndirirəm və qiymətləndirdiyim kimi də sizə böyük hörmətim var. Bütün sizin təşkilatınıza, lider kanalına. Bildiyiniz kimi, bunlar mənim biri oğlumdur, biri də qızımdır. Qızımın 5 yaşı var, 6 yaşı olacaq. Oğlanın isə 1 yaş yarımı var, 2 yaşı olacaq. Qızımın adı Gövhərdir. Mən idmana gəlişim vaxtı gənc uşaq olanda Masallı rayonunda mən anadan olmuşam. Orta məktəbi orada bitirmişəm. Sonra gəlib ali təhsilli hüquqşünasam. Bugünkü gündə də bilirsiniz, Fövqəladə Hallar Nazirliyində çalışıram, baş mütəxəssisəm və hər zaman öz çalışdığım yerdə çalışıram ki, nöqsana, hər hansı bir qanunsuzluğa, hər hansı bir lazım olmayan məsələlərə qol qoymayam, yol qoymayam. Və öz xidmətimlə, öz qabiliyyətimlə, qanacağımla, əldə etdiyim uğurla, hörmətlə hər zaman xidmətimi davam etdirirəm və xidmət etdiyim yerdə də fəxr edirəm ki, mən o cür gözəl, o cür güclü, qüvvətli, qudrətli bir nazirliyin nümayəndəsiyəm və o nazirliyin tapşırığı altında və o nazirliyin, böyük bir nazirliyin tapşırığı altında işləyirəm və fəxr edirəm ki, böyük şəxsiyyətin verdiyi tapşırığa xidmət edirəm. Bildiyiniz kimi, mən Lürən kəndində anadan olmuşam, orta böyüyüb başa çatmışam, institutda gəlib daxil olmuşam, institutu oxuyub bitirmişəm, bugünkü gündə də hamısının açıqlamasını verdim və bu da mənim atamın yadigarıdır, atamdan qalan bir addır. Biz bununla fəxr edirəm ki, mənim övladlarım ikisi də mənim atamın və anamın adını daşıyır. Bunlara baxıram, mən özüm-özüm də böyüyürəm ki, bunlar böyüyür. Çünki mən inanıram ki, bunlar cəmiyyətimizə, xalqımıza, dövlətimizə, bizim dövlətçiliyimizə sadiq olan övladlar olacaq. İstir qızım, istir oğlum. İkisi də ona görə bunların qoyulan sırf Azərbaycanlı ailəsində bunlar anadan olurlar. Sırf Azərbaycan psixologiyası ilə böyüyürlər. Sırf öz vətənpərvərliyim, öz atamın olan vətənpərvərliyi necə mənə keçibsə, mənim də bugünkü gündə olan vətənpərvərliyim bu uşaqlarıma keçib. İndidən inanırsan, hər bir şeyləri bu balacalıq yaşlarında hər bir şeylə maraqlanırlar. Geniş düşüncəli, geniş beyinli, geniş şuurlu insan övladlar olacaq bunlar ikisi də. Çünki onların bütün hər bir formada onlar sağlam övladlardır. Ona görə ki, onların mən inanıram ki, bundan sonra mənim ailəmdə onlar böyüyüb düzgün tərbiyə alıb və cəmiyyətimizə, xalqımıza düzgün övlad olacaq bunlar.
Onun bu səviyyə gəlib çatmasında xüsusilə qeyd etmək lazımdır ki, ölkə başçısının cənab İlham Əliyevin böyük gənclərə olan qayğısının münasibətinin nəticəsində mən deyərdim ki, bu nailiyyətlərə gəlib çatmışdır, əldə olunmuşdur. Bilirsiniz ki, son dövrlər ölkəmizdə idman sahəsində böyük işlər həyata keçirilir. Ölkəmizin ərazisində, bütün regionlarında deyərdim ki, 30-dan çox hal-hazırda idman sağlamlıq mərkəzləri, olimpiya kompleksləri tikilib istifadəyə verilmişdir. Bu da bizim gənclərimizin Araz kimi böyüməsində, Araz kimi 6 qat dünya çempionu olan Araz kimi idmançı olmalarına gəlib çatmasına, yəqin ki, bu nailiyyətlərin əldə olunmasına tövsiyələrdir və bizim gənclərimiz bu idman sağlamlıq mərkəzlərindən yaxından istifadə edərək o idman formalaşmasında, ölkəmizdə idmanın formalaşmasında böyük nailiyyətlər əldə etməlidirlər. Son dövrdə Azərbaycan Respublikasının bütövlükdə dünyada qazandığı idman uğurlarına Binəqədi idmançılarının töhfələri də çox böyükdür. Və mən Binəqədini Azərbaycan parlamentində təmsil edən deputat kimi çox böyük qürur hissi ilə demək istəyirəm ki, bu cür Azərbaycanın bütövlükdə idman sahəsində dövlətin qazandığı uğurlara öz töhfələrini verən və mənim seçkim olan Araz Musayevin uğurlarını xüsusilə qeyd eləmək istəyirəm. 6 dəfə dünya, 3 dəfə Avropa çempionu olmuş bu insanın doğrusu, tam səmimi demək istəyirəm, mənim seçkim olmasından mən qürur duyuram və bu mötəbər yarışlarda, dünya çempionatı kimi, Avropa çempionatı kimi yarışlarda Azərbaycanın dövlət bayrağının qaldırılmasına, onun şərəfinə yarışda iştirak edən insanların ayaq üstə Azərbaycanın dövlət himnini dinləməsi doğrudan hər bir insana qürur gətirən bir haldır. Və mən tam səmimiyyətlə demək istəyirəm ki, mən fəxr edirəm ki, belə bir insan mənim seçkimdir, belə bir insan Binəqədi sakinidir, belə bir insan son nəticədə Azərbaycanlıdır. Və mən hesab edirəm ki, belə bir oğula sahib olduğu üçün onun tək valideynləri deyil, onun Binəqədi cəmatı deyil, bütün Azərbaycan xalqı fəxr eləməkdə haqlıdır. Mən hesab edirəm ki, Araz Musayevin bax, bu idman sahəsində bu böyük uğurları birinci növbədə dövlətin, mən qeyd elədiyim kimi, idmana olan xüsusi qayğısı idmançılara, böyük uğurlar qazanmış idmançılara bağlı dövlətin xüsusi siyasətidir və bir də ki, Araz Musayevin özünün şəxsi əzmikarlığı, şəxsi keyfiyyətləri. Cümə günü 22:30-da efirdə bir çempionla bir gün fərqi yoxdur. Məkanın yerin bənzəri yoxdur bu verilişin. Cümə günü 22:30-da efirdə bir çempionla bir gün fərqi yoxdur. Məkanın yerin bənzəri yoxdur bu verilişin. Liderdə çempionla bir gün new verliş marağı var hər günün. Aç dəvəni lideri izlə maraqlı verliş yalnız bizdə. Liderdə çempionla bir gün new verliş marağı var hər günün. Ver mənə fonu tonu əlinə götür mikrofonu. Bax, istərdin Furqan da sənin kimi bax, davamçısın olsun, çempion olsun. Yəni bayraqlarımızı xarici ölkələrdə dəfələrlə yüksələrə qaldırmışam. Bu da sənin kimi. Niyə istəməzdim? Mən əlbəttə fəxr edərdim ki, o da böyük bir idmançı olardı. Böyük bir bizim Azərbaycan xalqımıza xidmət göstərərdi. Onun bayrağını qaldırıb, himisini səsləndirib bayrağını dalğalandırardı. Mən də qürur hissi keçirdərdim ki, ona baxıb fəxr edərdim ki, əlbəttə mənim belə gözəl övladım var və həm də Azərbaycana düzgün xidmət göstərdi. Bildiyiniz kimi mənim qızımın 5 yaşı var. 2 ildir bədii gimnastika ilə məşğul olur və deyərdim böyük öz həvəsinə yoxsa siz cəlb eləmisiniz? Mən cəlb eləmişəm. Psixologiyanı düzgün yolu mən vermişəm idman. Mən yönəltmişəm ki, idman sağlamlıqdır. İdman inkişafdır. İdman sağlam olub, düzgün olub, bütün xarakterizə də düzgün idman insanı həyata böyüdür və həyata yetişdirir. Əlbəttə, mən bunu da istəyərdim ki, özü, öz həvəsi olarsa, öz gələcəkdə öz fikri olarsa, əlbəttə, mən bu həyatda böyük gimnastikanı
bir idmançısı olmağını görərdim. Əlbəttə bildiyiniz kimi bugünkü ümumdə gimnastikada Azərbaycanda böyük, çox böyük bir yer ayrılıb və Azərbaycan idmançıları Avropa dünya çempionatlarında böyük nəticələr və uğurlar əldə edirlər. Əlbəttə istəyərdim ki, mənim də övladım o əldə edən uğurların içində balaca qızımın da adı hallansın. Mən də ondan baxım fəxr edim. O çox diqqətli bir qızdır. Çox öz üzərində indidən öz üzərində işləyən bir qızdır. O mən ondan sağlam forması var, sağlam düşüncəsi var, sağlam görünüşü var. Buna hər hansı bir düzgün yola yol göstərsənsə, əlbəttə öz həvəsi olsa ondan həmin yolun böyük insanı, böyük idmançısı əlbəttə olar. Səstənirsən adın gələndə, elektron bəstənirsən adın gələndə, bu vətənə, bu xalqa olmuşsan əziz baba, bütün türk dünyasının babası Heydər baba. Sərdaşlığı şimşəyi ram edər.